Rusiya Elmlər Akademiyasında daimi fəaliyyət göstərən Avrasiya xalqlarının tarixi mədəni irsi formu çərçivəsində Karaçayev Balkar xalqının etnogenezi, tarixi, dili və mədəniyyəti mövzusunda birinci konferans keçirildi. Dünyanın 18 ölkəsindən 400-dən çox alimin qatıldığı konferansda Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşlarından ibarət nümayəndə heyəti də iştirak edib. Konferansın ilk günü Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun aparıcı elmişçisi, tarix elmləri doktoru Zaur Həsənovun Skif Sarmat dünyasının etnik və dini problemləri mövzusunda məruzəsi maraqla qarşılandı. Bu konferans çox mühüm bir konferansdır. Ona görə ki, ilk dəfə olaraq Rusiya Elmlər Akademiyasında Kafkazda Türk xalqlarının ümumi tarixinə həsr olunmuş bir konferans keçirilir və demək olar ki, bu konferans Karaçay Balkar xalqının tarixindən kənara çıxıb bütün Türk xalqlarını əhatə edir. O cümlədən Azərbaycanın tarixi üçün də bu çox vacibdir. Əfsuslar olsun ki, bizim qədim tariximizi çox xalqlar mənimsəmək istəyir. Elmi konferansına çıxış edən Qazaxstanın xalq yazısı Olja Süleymanov, Rusiya Elmlər Akademiyasının akademiki Tişkov, Rusiya Türkologlar Komitəsinin sədri İqor Kormişin və başqaları çıxışlarında Türk xalqlarının qarşılıqlı münasibətlərinin möhkəmləndirilməsi, bu sahədə elmi tədqiqatların, geniş miqyaslı arxeoloji və etnografik ekspedisiyaların aparılmasının vacibliyindən söhbət açdı. İqbal Rüstəmov, Şahin Cəfərov, İnteraz, Moskva.